Masallıda yaşayış evində ölümlə nəticələnən yanğın baş verib. Fövqəladə Hallar Nazirliyinə istinadən verilən məlumata görə, Masallı rayonu Yolağac kəndində ümumi sahəsi 330 kvadrat metr olan 2 mərtəbəli, 3 otaqlı evin 2-ci mərtəbəsinin və çardağının yanar konstruksiyaları 150 kvadrat metr sahədə yanıb. Evin qalan hissəsi yanğından mühafizə olunub. Yanğın zamanı ev sahibinin oğlu 2015-ci il təvəllüdlü Əlişir Yalçın oğlu Abbas Quliyev aldığı yanıq xəsarətlərindən xəstəxanada vəfat edib. Hadisə ilə əlaqədar müvafiq qurumlar tərəfindən təhqiqat aparılır. Yanğın gecə saat 3:50 radələrində yanğın söndürənlər tərəfindən tamamilə söndürülüb.